Ona görə də xarici siyasətdə gedim, mənbiləm Zəngəzur qaddarı belə getdi. İran hələ getdi. Hələ Amerika kəllat atacaq. Məcbur belə edəcəm. Bütün baş vəlinlərin hamısı əsas vətənlər Rusiyanın siyasətinə uyğun həyata keçirilir. Bəbəl, səhv etmədiniz. Azərbaycanın daxili siyasətində baş verənlər hamısı Rusiyada, Moskvada gələn təlimatlara uyğundur. Bu tuş birliyi idi. Ayinan Türk dövlətləri birliyi iştirak edən məhdidi, getməkdir, gəlməkdir. Bunlar hamısı özünün daxilindəki o çirkin siyasətini faydalanmaq üçündür. Dövlətini sevən, millətini sevən doğrudan da bir lider olsaydı Əliyev. Tərtələ tədirlərə gələrdi. Tərtərasardı. Əgər doğrudan da millətin, dövlətin sevən bir lideridsə, bir prezidentisə Əliyev. O 2005-ci ildə. Dədəsinin uzun müddət baxın, elə-elə o vaxtında bu Xanlarovəliyev nə qədər çalışırdı, o vəzifə təyin olunmamışdı. O Heydərə təyin olunub. Niyə? Çünki Heydər elə özünün xayinləri var idi. Özünün istifadə etdiyi adamları var idi. Heydər getdi, o cinayət qrupun özünü aparırdı. Oğlu gəldi, yeni bir cinayət qrup təşkil etməyə şey, çalışdı, yaradı, formalaşdırdı. Gətirdi Xanlarovəliyev 2005-ci ildə qoydu hərbu prokuror. Xanlar Vəliyev Respubikanın hərbi prokuroru təyin olduğu gündən Azərbaycan ordusu bel qırılıbdı. Artıq tərtdən suğutulund ki, eyni motivlə apardıq işləri, hamı saxtadır, hamısı quramadı. İşlər o Şəmkirdə olsun, Qazaqda olsun, Ağzəbədə olsun, Beyləqəndə olsun, fərqi yoxdur. O 2005-də olsun, 2008-də olsun, istər 2017-də olsun, fərq eləməz. Bu gündə həmin Xanlar Vəliyev Azərbaycan ordusunda eyni niyyətə, eyni işlər aparır. xanlar vəli və güc satmayan. İləməliyev sandı mə məxronu kəllə atır. Hə, bu qədər olmadı ki. Azərbaycan xalqını ələ salmağa biz imkan verməyəcəyik dostlar. Bunlar hamısı sadəcə də xalqın o ibtidai hislərindən istifadə edib o populist mənasız, əsasız söyləmlərlə xalqın başını dumanlandırmaq Məqsədim elə edir. Xalqın diqqətini əsas problemdən yönəltməkdir bu. Burda Azərbaycanda 10 milyon insanın işləyə bilmir. Kişinin oğlu Qüya Turandan danışır, Səngəzurdan danışır. Və burda cəmaati döyüb öldürürlər həbsxanalarda. Gözün qabağında nələr baş verir? Məhkəməndə sənin qadaqanın yox. Ölkədən gedir, cəmad azının qırılır. Qiymətlər qalxır, iş yox, insanlar qaçır Azərbaycandan. Sən hansı düyəcdən danışırsansa, Turanla danışırsan. Sən hansı də bu Zəngəzurdan danışırsan? Dostlar, Azərbaycan əgə birbaşa Ermənistanla əlaqəyə girsə, danışdılar, bir bu problemi həll edəcəyik. Amma Azərbaycan hakimətinin zənciri Putin əlindədir. Ermənistan da zənciri Putin əlindən çıxıb düşübdü Macronun və Amerikanın əlinə, Avropanın əlinə. Bizi boşdururlar bizə boğuşturdular. E, ilə maliyyətdə Moskvadan gələn tapşırıqlar istiqamətində işlər görürük. Daxili siyasətdə daha başqa böyük problemlər var, inşallah biz o barədə zaman-zaman danışacağıq. Bu günnə icazə verin, yekunlaşdıraq verişimizi, iqtisadi 23 dəqiqədir biz efirdəyik. Mən hər birinizə minnətdaram, təşəkkür edirəm, çox sağ olun, var olun. Hə, amma istəyirəm biləsiniz ki, dostlar var bizim e, sayımız nə qədər oldu? 95608-lə başlamışıq. Baxın, 608-lə başlamışıq. Olduq 58. Cəmlisi bu gün 50 abunə oldu. Cəmlisi 50 abunə oldu. 95 min Azərbaycanlı. Bunun yenə yəni deyirəm 85 min qoyuqları, 10 min Azərbaycanlı. Əgər özü hər gündə bir adamı inandırabilmiriksə ki Qardaşım, görə mənim baxdığım bir kanal var. Sən də ora abunə ol. Bir yerdə güclənək. Bunu nə məcbardırmlıqsa bir çətin bu rejimdən xilas olaq. Edən səyrə qalsın. Sabah-səhər sabah, 21:00-da görüşmə ümidi ilə. Sağ olun.